Devam edirik. Prezident İlham Əliyevin 2006-cı il 8 dekabr tarixli sərəncamına əsasən hər il dekabrın 6-sı ölkəmizdə Fövqəladə Hallar Nazirliyi işçilərinin peşə bayramı günü kimi qeyd olunur. Bugün Fövqəladə Hallar Nazirliyinin yaradılmasının 9 ili tamam olur. Fövqəladə Hallar Nazirliyi öz fəaliyyətində beynəlxalq təcrübəyə xüsusi əhəmiyyət verir. Nazirliyin 112 zəng mərkəzinin operatorları 24 saat ərzində fasiləsiz məlumat qəbul edir və operativ tədbirlərin görülməsi üçün müvafiq strukturları xəbərdar edir. FN-in qüvvələri lazım anda, lazım yerdə fəlakətlə üzləşən insanların yanında olmağı bacarır.